Oradan onlar bizim heç vaxt... Bugün East Film Production'ın ərsəyə gətirmək istədiyi mübariz vətən üçün qanla yazılan bir dəstan adlı ekran işinin mətbuat konferansı keçirilib. Tədbirdə East filmin nümayəndəsi Maksim Hüseynov, filmin senaristi Rəşad Dadaşov, East Film Production'ın mətbuat katibi Babək Həsənzadə iştirak edə bilər. Tədbirə giriş sözü açan East Film Production'ın mətbuat katibi Babək Həsənzadə film haqqında məlumat verib. Diqqətə çatdırılıb ki, mübariz vətən üçün qanla yazılan bir dəstan adlı film East Production tərəfindən çəkiləcək. Ekran işinin ilkin mərhələsi başa vurulub. Belə ki, filmin tizeri hazırdır. Həmin tizeri 100 minlərlə insan izləyib. Film 2018-ci ildə təqdim olunacaq. Demək istərdim ki, hələ filmə keçməmişdən öncə teaser haqqında bacardığımız qədər ən yüksək səviyyədə bizim igidimiz, şəhidimiz Mübariz İbrahimovun adına, şanına, qəhrəmanlığına layiq bir şəkildə proyekt olmasını istədik. Düşünürəm ki, bizə sosial şəbəkələrdən yazılan mesaj qutumuza rəsmi səhifəmizə, mesaj qutularına gələn kommentariyalardan, mesajlardan, məktublardan elə başa düşürəm ki, doğrudan da insanların buna marağı həddindən artıq böyükdür. Ekran işinin çəkilişləri Azərbaycanda başlanacaq. Filmin çəkilməsi üçün 6 tanınmış rejissor nəzərdə tutulub. Senarist Rəşad Dadaşov bildirir ki, film East Production'a məxsusdur. Ekran işində hansı aktyorların çəkiləcəyini açıqlamayan senarist bunun komersiya sirri olduğunu söyləyib. Qeyd edək ki, mətbuat konferansı jurnalistlərin sualları ilə davam edib. Cabir Məmmədov, Ceyran Əsgərqızı, Orxan Elxanlı, Səs TV.